Üçüncü edebiyat dersimizin mövzusu sinifdən xaric oxudu. Uşaqlar Ramanhan. Mən Raman kitabxanaya kitab gətirməliyəm. Mən Raman, deyiz kimsən? Mənim üzülürsə, bu kitabxanadan kitab gətirməliyəm. Çox uşaqlar. Baxım, nə gözəl kitab seçmişsən Raman. Mən zəfər gündə yaxınlaşıram, həm də təqdimat hazır edəcəm. Yaxşı, aferin sənə. Ələr, müzakirəmizə başlayaq. Üçüncü dərsimizin mövzusu sinifdən xaric oxu və məqsədi yoldaşlarını oxuduğu əsər haqqında qısa məlumat verir. Kim öz oxuduğu əsər haqqında qısa məlumat verə bilər? Kim danışmaq istəyir? Mehriban, buyur. Məsələn, burada mayələr haqqında məlumat verir, təcrübələr verir. Məsələn, burada bir dənə təcrübə var. Adı onu oxudurdu məlumat və bizə verilikdir. Bu safəti stəkanın içinə qoyuruq və buradakı su 1-2 gündən sonra bu qabımızın içinə tökülür. Bir şey var, məlumat. Almama suyun üstünə qoyurlar. Bəzi xarab olan alma suyun altına inir, xarab olmayan alma suyun üstündə qalır. Belə bir nağılımız da var. Ağıllı şah nağılı. Orada da necə tapırlar köhnə alma, yeni alma olduğunu? Gətibə? Əhməd gəlib deyir ki, almalar üç dənə almanı üç qabda suya qoyun. Birinci alma görür ki, sonra suyun dibinə batır. Görür ki, bu, bu iki almadır, onun yeşiyini tutur. İkinci alma qalır suyun ortasında. Yəni, bu deyir ki, keçərinç almadır. Ancaq üçüncü alma isə suyun üzündə qalır. Deyir ki, bu inişinin almasıdır. Çünki bunun şirəsi yoxdur, ona görə də bu inişinin almasıdır. Yaxşı, Fatih, sən nə demək istəyərsən? Bu şəhər dünya şöhrətli futbolcuna Cristiano Ronaldo'nun kariyerəsi yazılmışdır. Rabiə? Mən oxuduğum məsələdə həşəratlardan bəhs olunur. Mən oxuduğumda həşəratları özlərdən başlayıram. İslam, sən nə demək istəyirsən? Mən kitabda bitkilərdən danışıram. Baxım kitabına. Əyləş. Başqa kim üçün nə demək istəyir? Bilal? Mən bu kitabda torpaq və təcrübələr deyir. İndi mən oxuduğum adı cüdrələri əvvəl yoxlaydığım 2 santimetr uzaqlığını göstərir. Gübrə 1-də 1-ci bitkidir, gübrə 2-də 2-ci bitkidir. Yəni gübrə sayəsi bitkilər daha tez əmələ gəlir, tez yetişir. Məhəmməd? Mən tarixi romanları çox sevirəm. Ona görə də Artoğrul bəy və qayaların tarixi romanını seçmişəm. Kitabın müəllifi Ufuq Tufandır. Bu da Artoğrul bəyin, yəni qayaların tarixindən bahs edir. Yaxşı. Sonra kim danışmaq istəyir? Ayşə, sən? Mən kitab tarixi kitabdır. Burada qədim dövlətlər haqqında maraqlı mənim. Mən Asim Fatih Sultan Mehmed'in yaşayışı ve tarihinden hayatı ve en zaman padişah 2. Mehmed 12 yaşında takla. Efendim, yaxşı. Mədinə. Mədinə Madin Sadıqa layihəsi tədrisə qoyulur. Orada öyrəndim ki, yer nəhəng bir nadirlikdir. Onun bir ucu şahın üstündədir, bir ucu isə cəmdir. Yağmur, səndə hansı əsərdir? Aferin, gözəl kitab seçmişsən sən də. Əsnaf. Bayaq Əsnaf mənə yaxınlaşıb dedi ki, müəllim, mən sinifdən xaric oxu mövzumuz üçün dünən gedib kitab mağazasından kitab əldə eləmişəm. O da Dəmir Yumruq Dastanı kitabıdır. Müəllifi kimdir bu kitabın? Zahid Xəlilov. Nə demək istəyirsən? Başqa mühəllisə prezidentimiz Akif Əliyev. Bu kitab Zəfərimizdən bəhs edir. Aferin. Fər gündə yaxınlaşır. Yəqin ki, bu kitabdan istifadə edib, məlumatlar araşdırıb, təqdimat hazırlaya bilərsən. Nuray, sən? Çılğın bir qızcığazdan və onun etdiyi çılğın hərəkətlərdən bəhs olunur. Yaxşı, başqa kimi demək istəyən var? İpək, səndə hansı kitabdır? Sihirlərdir. Nurxan da fikrini söyləmək istəyir. Mən Nana lətifələri çox sevdiyimə görə bu kitabı əldə eləmişəm və burada lətifələrdən bəhs olunur və Bəhidanada da lətifələri nəfəs edirəm. Aferin, yaxşı. Başqa uşaqlar fikrini demək istəyən var? Nurhan, səndə hansı kitabdır? Səndə də bitkilərlə bağlıdır. Bəli, oxumusan, Nuran? Əyləş, biraz oxu, dərsin sonunda sənə bizə məlumat verərsən.